Məzahir Pənahov 25 illik vəzifəsini itirib. Hansı vəzifədir? Çünki bizdə məmurların bir vəzifəsi olmur axı. Bir 10 dənə vəzifəsi var da, məsələ hörmətli Mikayil Cabbarovun da təxminən 40-a yaxın vəzifəsi var. İndi bu Məzahir Pənahov hansı vəzifəsindən gedib? Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov Bakı Dövlət Universitetinin Ümumi fizika və fizikanın tədrisi metodikası kafedrasının müdiri vəzifəsindən azad edilir. Bakupost xəbər verir ki, Mezahil Pənahov MSK sədri vəzifəsini tutduğu üçün 25 ildir müdiri olduğu Ümumi fizika və fizikanın tədrisi metodikası kafedrasındakı vəzifəsindən getməli olub. Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev müvafiq əmri ilə Fizika riyaziyyat elmləri namizədi, ümumi fizika və FTM kafedrasının dosenti Rəhimov Rəhim Şükür oğlu ümumi fizika və fizikanın tədrisi metodikası kafedrasının müdirliyi vəzifəsinə təsdiqlənib. Qeyd edək ki, Məzahir Pənahov 1993-cü ildə fizika riyaziyyat elmləri doktoru professordur. 1991-ci ildən 1996-cı ilədək ümumi fizika kafedrasının 1996-cı ildən Ümumiyyətn fizika və fizikanın tədrisi metodikası kafedrasının müdiri olub. O 19 may 2000-ci ildən MSK-ya rəhbərlik edib. 96-cı ildən kafedranın müdiri olub, sonra 2000 2000-ci ildən MSK-ya rəhbərlik edib. Ey e, maşallah, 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 gözdəyməsin. 2000 2022 22 ildir MSK-nın sərdilidir. MSX-ın sədri oluqla, deməli 22 ildir ümumi fizika və fizikanın tədrisi metodikası kafedrasında müdir olub. Deməli 22 il fizika kafedrası çor olub. Hardan dey? Mezarət Pənavov 70 yaşında, 80 yaşında, 90 yaşında bir kişi. Hardan dey? O qədər vaxt ki, gəlsin burada MSX-ı idarə eləsin. Ordan da getsin ümumi fizika və fizikanın tədrisi metodikası fakültəsinin kafedrasının müdürlüyünü eləs. Elmə bax belə baxılır. İndi Əbil Məhəmmədov da Bakı Dövlət Universitetində kafedra müdiridir. Qərib Məmmədov var idi, torpaq şöbəsi. O da orada torpaq kafedrasının müdiridir. Ramiz Mehdiyevin qızı bir kafedranın müdiridir. Arvadı başqa bir kafedranın müdiridir. Bütün vurulmuş, bütün uzaqlaşdırılmış qocalar pansionatına çevrilib Bakı Dövlət Universiteti 22 il necə qalıb bu fizika? Necə inkişaf eləyib bu fizika? Eee, İmam Əmifiska və Fizikanın Tədrisi Metodikası Kafedrası. Ə, necə? Yenə də bu təzə <coughs> Elçin Babayev yenə də heç olmasa razılaşılıb mı? Kimdən isə razılıq alıb mı? Çubut Dosent Rəhimov, Rəhim Şikirovlu, deməli o kafedra müdir vəzifəsinə təsdiqlənib. <coughs> Beləmi? inkişaf eləyəcək biz. Yəni Məzahir Pənahovun MK sədrliyindən sonra nə ehtiyac var ki, orada da qalsın, hə? Nə ehtiyac var Abel Məhəmmədovun orada kafedra müdirliyində? Doymadılar mı? Bəs deyilmi? Bəs deyilmi töküldü qan, axdı qan? Bəs deyilmi ana torpaq su içdi göz yaşımla? Bu bəs deyil Qərib Məmmədov, nə bilim Əli Abbasov, nə bilim Galina Nə bilim Kəmalə Mehdiyev var Ramin. Və qardaş bu indi bizim hələ təbii ki o da bir araşdırma mövzudur. Gələsən, bilirsən, görəsən Bakı Dövlət Universitetində nələr baş verir. <coughs> Milli İrəmər Akademiyasında nələr baş verir? Azərbaycan irmi beləmin inkişaf eləyəcək. Əpələcə inkişaf eləməyəcək və Məzahir Pənahovu təkcə ə, o kafe direktorluğundan yox, həm də MSQ-dan azad etmək lazımdır. Azərbaycan xalqının <coughs> bütün seçkilərini saxtalaşıran bu adam. Azərbaycan xalqının bütün artıq MŞX-a bəzi media qurumları, bəzən məzahirin saxtakarlıq komissiyası da deyirlər. Yəni biz biraz da paməzə xalqı axı, bizdə bir, bir biraz bu ə, qoşmaq məsələsi də var axı. İndi Mezahir Pənahov oradan da getməlidir, burdan da getməlidir. Əslində MİS-dən getməlidir. Bu saxtakarlıq sistemindən getməlidir. Ölkə normal nəfəs almalıdır. Ölkə A Mezahir Pənahov gedib, e, Səzahir Pənahov gələndə guya seçki düzələcəkmi? Seçkini siyasi iradə lazımdır. Seçkini Azərbaycan hökuməti eləməlidir. Seçkində prezidentin siyasi iradəsi lazımdır. Amma bu adamlar da oturublar qardaş, hər yerdə. Hər yerdə oturublar, sakit xımır, xımır Azərbaycanın mənəviyatını və ermini, bunların gələcək nə bilim, nəsillərin qabağını kəsək-kəsək xımır-xımır yeyirlər bu dövlətin mənəviyatını və mədəniyyətini. İndi təsəvvür edin, fizika ermində gənc ola bilərmi? 22 ildir o kafedarda, eee, Məzahir Pənahov var. İnkişaf edə bilərmi? Əbilməhəddəmovun olduğu yerdə inkişaf ola bilərmi? Yenə yani vurulmuş Ramiz Mehdiyevin kadrlarının yoldaşının qızının kafedasında inkişaf ola bilərmi, islahat ola bilərmi? Zənn eləyirəm ki, olmaz.